Gələn il qadın hüquqlarına həsr edilmiş Pekin bəyannaməsinin 30 illiyi qeyd olunacaq. Bu bəyannamə üzrə ayrı-ayrı ölkələr gender bərabərliyinin təmin edilməsi istiqamətində öhdəliklər götürüblər. BMT-nin Cenevrə ofisində keçirilmiş regional konfransda bu öhdəliklərin nə dərəcədə yerinə yetirilməsi müzakirə edildi. Eyni zamanda ayrı-ayrı ölkələrin, o cümlədən Azərbaycanın nümayəndə heyəti ölkəmizdə bu istiqamətdə görülmüş işlərlə bağlı məlumat verdi. Birinci Pekin konferansından ötən müddətdə Azərbaycan öhdəliklərini həyata keçirmək və qadınlarımızın səlahiyyətlərini gücləndirməyə kömək etmək üçün daim çalışıb. Ölkəmizdə insan hüquqlarının müdafiəsi ilə bağlı 10 qanun, 12 normativ akt, 4 fəaliyyət planı və 1 strategiya qəbul edilərək həyata keçirilib. Gender bərabərliyi ilə bağlı problemləri həll etmək üçün yeni hüquqi tədbirlər reallaşdırılıb. Azərbaycanın konferansdakı nümayəndə heyətinin rəhbəri, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova çıxışında belə dedi. Vurğulandı ki, hazırda ailə qanunvericiliyinin təkmilləşdirilməsi, məişət zorakılığına qarşı 2-ci milli fəaliyyət planının və gender bərabərliyi üzrə milli fəaliyyət planının layihəsinin hazırlanması üzərində iş aparılır. Bakıda keçiriləcək COP29 çərçivəsində gender gününün təşkil olunacağı da konferans iştirakçılarının diqqətinə çatdırıldı. Konferans çərçivəsində Azərbaycanın təşəbbüsü və təşkilatçılığı ilə hökumətin rəqəmsal transformasiyası vasitəsilə kənd qadınlarının iqtisadi fəallığının artırılması mövzusunda tədbir də keçirildi. Qeyd edildi ki, Azərbaycan Pekin bəyannaməsinin 12 kritik sahəsinə sadiqdir və qadınların iqtisadi fəallığının artırılması üçün intensiv addımlar atılır. Hazırda ölkəmizdə 15-29 yaşlılar arasında kənd təsərrüfatında çalışan işçi qüvvəsinin 44,8%-ni qadınlar təşkil edir. 683 mindən çox qadın sahibkar elektron kənd təsərrüfatı sistemində qeydiyyatdadır. Azərbaycanın nümunəsində də göründüyü kimi qadınlar təkcə kənd təsərrüfatının inkişafında mühüm rol oynamır. Bütövlükdə ərzaq təhlükəsizliyinin təmin olunmasında və kənd təsərrüfatı sisteminin transformasiyasında fəal çıxış edirlər. Bu sahədə rəqəmsal texnologiyaların tətbiqi risklərinin azaldılmasında və qadınların iştirakçılıq səviyyəsinin genişləndirilməsi baxımından xüsusi rol oynaya bilər. COP öncəsi bu məsələlərin müzakirə edilməsi çox faydalıdır. Rəqəmsallaşma həyatımıza yeni daxil olub və ənənəvi yanaşmalar artıq o qədər də effektiv üsullar sayılmır. O baxımdan biz həm qadınların kişilərlə bərabər iştirakını və təmsilçiliyini təmin etmək, həm onların iqtisadi, sosial imkanlarını artırmaq, maliyyəyə və digər üsullara əl çatanlığını təmin etmək istiqamətindəki təcrübəmiz, eyni zamanda rəqəmsallaşmanın gətirdiyi yeniliklər vasitəsilə əldə edilən nəticələr barədə danışdıq. Səfər çərçivəsində həmçinin BMT baş katibinin müavini Tatiana Molkyan ilə görüş keçirildi. BMT rəsmisi Azərbaycanın gender bərabərliyinə nail olunmasında, eləcə də Pekin Plus 30 öhdəliyi üzrə mühüm uğurlar qazandığını, vacib islahatlar həyata keçirdiyini qeyd etdi. Gender bərabərliyinin, insan hüquqlarının yalnız təhlükəsizlik və sülh şəraitində mümkün olduğunu vurğulayan Bahar Muradova, Ermənistanın Azərbaycan torpaqlarını işğalı dövründə 100 minlərlə vətəndaşımızın, o cümlədən qadınların hüquqlarının pozulduğunu qeyd etdi. Artıq münaqişə başa çatsa da, mina hadisələri nəticəsində hələ də mülki insanlar həlak olur və ya yaralanırlar. Görüşün sonunda BMT rəsmisinə Azərbaycanlı qadınların əl işlərindən ibarət xatirə hədiyyələri təqdim olundu. Elzar Ağayev, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Cenevrə, İsveçrə.